Hanım çox düz buyurdunuz. Mən neçə günlərdir deyirəm ki, Vidadi İskəndər adlı bir məxluq Avropanın qucağında oturub axşam atanı Azərbaycan dövlətinə, onun başçısına və mənə qarşı böyük şər şama yapırlar. Çox təəssüf ki, bu insanın bu qədər cinayət etməsini biz bu günə qədər bilmirdik, nə də Azərbaycan xalqı bilmir. Yaxşı olar ki, Respublika prokurorluğu mətbuat xidməti sizə bu məlumatı xalqa yaysın və xalq görsün ki, Azərbaycanın əleyhinə od püskürən yalançı məlumatları, dezinformasiyaları, ideoloji müharibə başlamasının səbəbi bunun cinayətkar olması, ən qatı, belə deyək, cinayətkar olub Azərbaycanı əleyhinə işləməsidir. Belə unsurlardan da Avropada düşən kimi vağzallarda tez tuturlar, ayda 500-600 dollar verirlər, Azərbaycanın əleyhinə hürüdürlər. Mən istərdim ki, bu insanı Azərbaycan Respublikasının hüquq mühafizə orqanları bütün səlahiyyətlərindən istifadə eləsinlər, Interpol vasitəsilə axtarışa versinlər və bizim hörmətli Xarici İşlər Nazirimiz bir balanca bu işlərə diqqət açsın, başqa işlərdən fərqli olaraq. O həmin dövlətlərə götürsünlər, desinlər ki, hörmətli özünüzü demokratiyadan bizə dəstəyən dövlətlər. Xahiş edirəm, bu adam Azərbaycan dövlətinin əleyhinə bütün günü xaricdən sizin verdiyiniz o 500 min euroya görə Azərbaycana şər böhtan atır. Bu məsələdə həll olunsa, mən çox rahat olardım və gələcək bir prezident kimi bilərdim ki, mən keçəndən sonra bunlar mənim ünvanıma şər böhtan atmayacaqlar. Əziz seçicilərim, mən keçirəm bugünkü mövzuya. Təhsil İstəyirsən deyir bir milləti məhv eləyəsən onun təhsillərlə bağlı. Bu gün Azərbaycanda təhsil sistemində belə də inkişaf etdirməkdən ötəri böyük proqramlar, dövlət proqramları qəbul edilibdir. Bu dövlət proqramlarında neçə yüz dənə məktəb tikilibdir. Burada açıq demək lazımdır. Bu çox böyük işdir. Və burada biz insafsızlıq olar, Mehriban xanım adını çəkməmək. Azərbaycanın birinci vitse prezidenti bu sahədə çox böyük işlər görübdür və dövlət başçısına çox böyük yaxından köməklidir. Gəlin görək, bu məktəblərdə necə təhsil verirlər? Özünüz görürsünüz, orta məktəblərdə oxuyan tələbələrin üstə gedəndə 100 bal toplayamırlar. Bu çox dəhşət bir haldır. Orta məktəblərdə əgər müəllimə ya müəllim 300 manat alırsa, bu müəllim nə eləməlidir? 3 dənə toya gedəndən sonra bunun pulu qurtarır. Və yaxud da ki, məmurların əksəriyyəti o müəllimənin ya o müəllimin 2 manatına gözünü dikirsə, onların vicdanı yoxdur. Yəni bu rüşvətlər orta məktəblərdə, digər ali təhsil məktəblərdə tuğyan etdikcə Azərbaycan təhsili ölür. Orta məktəblərdə dərs demirlər, dərsi tam aşılaya bilmirlər tələbələrə və məktəbdən sonra həmin müəllimələr, həmin məktəb tələbələr gedir hazırlıq kurslarına, hazırlıqlara. Yaxşı, onda bu orta məktəbləri bu qədər dövlət pul ayırıb bunu nəyini dikir? Bu gün Azərbaycanda nə qədər neqativ bu məmurlar təbəqəsi, bu acgöz, rüşvətxor, bu təhsilə rəhbəri eləyən simalar var. Bunun hamı axır bu gəlib bu səviyyə çatmalıdır. Burada kim nə qədər neqativ iş görürsə, nə qədər pul oğuruyorsa, hamısını bütün dünyada bir nəfər cavab verməli olur axırda. Dövlət başçısı. Əzizlərim, bugünkü dövlət başçısı İlham Əliyevdir, sabah mən olacağım, o bir sürü. Bunların hamısını ortadan götürmək lazımdır. Bilirsiniz necədir? Kimsə rüşvət alır, kimsə oğurluq edir. Bunu gətirib birinci şəxsin üzərinə qoymaq olmaz. Dünyada da bütün bu bir nəfərdən soruşurlar. Ona görə də mən istərdim ki, Azərbaycanda təhsilə ayrılan bu qədər xərc səmərə versin. Məsələn, siz təsəvvür edin, Azərbaycan dərsliklərində vəziyyət nə yerdədir? Azərbaycan dərsliyində götürürlər, deyil, Azərbaycanı Ermənistanın ərazisi kimi salırlar. Və bunların vicdanı varmı? Və buna da mən bəlkə prezident nəzarət eləsin. Bəs digər qurumlar hardadır? Və yaxud da ki, götürürlər Nizami rayonunda 222 nömrəli, səhv eləmirəmsə, məktəbdir. Elə 220 nömrəli saylı məktəbdə müəllim götürüb tələbələrə Ermənistanın inkişafından dərsdir. Yəni bu qədər vicdansızlıq olar mı? Bu cür müəllimlərimiz də var. Və yaxud da ki, son günlər məktəblərdə olan o neqativ hallar, mən ad çəkməyə utanıram. Məktəb direktorları tələbələrlə alçaq hərəkətlər edirlər. Yaxşı, buna bir nəzarət eləmək lazımdır. Və yaxşı, təhsil nazirinin nəzdində idarə rəisi var, adını çəkmək istəmirəm. Xaricdə oxuyan tələbələrin burada qeydiyyatdan keçməsinə 10 min manat pul istəyir. Bunu da deyəndə deyirlər bizə haqq qoyublar. Sizə kim haqq qoyub? Siz niyə bu dövləti bu qədər gördüyü işə kölgə salırsınız? Bax, bunlardan yapışmaq lazımdır. Bunları bu Azərbaycanda mən dəndə ki, bunların ayağından asmaq lazımdır. Düzdür, bugün Aslan İsmailov kimi xarici kəşfiyyatı başda oturduğu agent deyir ki, Hafiz Hacıyev Fransızlar öyrətdi. Həm mənim nəyimi öyrədəcəklər? Sən bugün Qudrət Həsənqulu ilə Hafiz Hacıyev bir də prezident aparatının məsul bir işçisini yapabilirsən. Sən cinayət işi açıbırsan, cinayətkarsan. Xülqanın üstündə Binəqədi rayon məhkəməsində mənim vəsadətim üstündə də Səbari rayon məhkəməsində. Bir sabaha cavab verməli olmuşdum. Yaxşı, bu cür agentura şəbəkəsinin əlinə biləcək fark verməliyik. Ona görə də mən düşünürəm ki, bizim nə qədər acgöz məmurlar var. Bu məmurlar Azərbaycan dövlətinin, Azərbaycanın şəxsən birinci şəxsinin gördüyü işlərin hamısına kölgə salır. Öyle bir qəsd sənirlər, bir şəbəkə yaranıbdır. Belə dəhdə sahibkarın qapısına mismar vururlar. Deyirlər ki, prezident ara baxır.
Rüşvət alırlar. Azlar deyirlər. Qardaş, prezident sizə gəlib güdmələdim. Bəs sizin vicdanınız, sizin bu dövlət başına sədaqətiniz harada qalıbdır? Siz bunları yığışdırmaq lazımdır. Sabah mən gəldim, prezident oldum. Mən hər yerə nəzarət edə bilmərəm ki. Gərək mənim ətrafımdakılar mənə düzgün məlumat versin. Mən xahiş edirəm, bu məsələlərdə dövlətə, dövlət başına kömək eləmək lazımdır. Qaldı ki, gənclər məsələsi. Bugün bizim xaricdə oxuyan gənclər Azərbaycana qayıtmır. Niyə qayıtmır? Bax, bu məsələ çox ciddi məsələdir. Pul qoyulur, dövlət pul qoyur, gedir, əksər hissəsi, bir hissəsi, o vidadilər kimi, orada bir saçdı, bilməm, Orxandı, nədir, neçə əllərdə didərgin düşüb, onu kimi gidib qalırlar, başlayırlar xarici kəşfiyyatın əlinə düşməyə, erməni kəşfiyyatın əlinə düşür, axşamat Azərbaycana oradan bəri ot püskürlər. Əziz seçicilərim, biz bütün bu məsələləri həll etməkdən ötəri, bütün bu deyilən, belə deyək, negativ halları aradan qaldırmaqdan ötəri birinci növbədə kadr məsələsinə baxmalıdır. Düşman bizim içimizdədir. Görülən işlərin başında layiqli insanlar durması bu mümkündür. Bugün gəlin görək təhsilin başında və ya digər sahələrdə seçilən kadrlar necə olur? Kim kimlə qohumdursa, səhərsi günü məktəb direktorudur, ya maarif şöbəsinin müdürüdür, qutardır. Buna da məsələ bitir. Bu da gedir, əlindən nə gəlir onu ilə dağıdır, imkan vermirlər ki, Azərbaycan təhsili inkişaf eləsin. Və ya Azərbaycanda bu qədər görülən işlərin üstündən xət çəkməkdən ötəri elə bil Azərbaycan hakimiyyətində xüsusi bir qrup yaradılıbdır. Prezidentin gördüyü işin hamısını xət çəkməkdən, qaralamaqdan ötəri ya rüşvət alırlar, ya gedirlər özlərinə 10 milyardlıq villalar tikirlər. Məsələn, keçmiş belə deyək ki, vergilər nazirinin 9-cu mikrorayondakı villasının dəyəri hələ səhvçi olmasa bir 4 milyarddır. Soruşan yox. Sən bunu 2000 manatdan hardan alırsan? Və yaxud da ki, Ziya Məmmədovun 100 milyardlarla yeri var. Göndərmişdi qardaşını, gedin Dağıstanın prezidentinin yanına gedir ki, ala 30 milyardın var, get Putinə ver, sizin keçmiş deputat Elton. Mənim qardaşımla yaxşı prezident olmaz. Bu pulları alıb xalqa qaytarmaq lazım. Bu məsələlər ölkədə prezidenti həməşə udal atılır. Ona görə başqalarının dilinə söhbət olub ki, Azərbaycan rüşvətdir. Azərbaycan rüşvəti kim alır? İndi məktəblərdə pul yığırlar ki, prezidentlər, namizədlərlə pul. Bizə siz lazımdır, kimə düşmədlər. Bu məsələlərə son qoymaqdan ötəri, bunların hamısını axırına çıxmaq lazımdır. Mən hörmətli Gəncəlilərə xahiş edirəm ki, ayın 30-da, saat 11-də sizlə görüşə gəlirəm. Filarmoniyada hamınızı gözləyirəm. Sağ olun.